Bakı premyerasından sonra kifayət qədər bəyənilən Bayram axşamı komediya filmi bu dəfə də Gəncədə təqdim olundu. Ekran işinin yaradıcı və aktyor heyəti Gəncəli fanatları ilə bir araya gəldi. Milli istehsalımız olan Bayram axşamı ilə gülmək, güldürmək ən əsası zövq alıb dincəlmək istəyirsinizsə, diqqətiniz bizdə olsun. Mən yenə də mən. İcazə verin, özümü təqdim edim. I am Jack. I am Jack müəllim. Bizi niyə gətirmisən bura? Bayram axşamı komediya filminin yaradıcı heyəti Xəmsə Park Ticarət Mərkəzinin Cinema Plus kinoteatrında böyük izdihamla qarşılandı. Filmin nümayişinə və imza gününə axın edən tamaşaçılar səbirsizliklə ekran işini görmək istəyirdilər. Filmin prodüseri Murad Dadaşov, Novruz bayramı ərəfəsində belə bir ekran işini ərsiyə gətirməyin məqsədə uyğun olduğunu və yerinə düşdüyünü qeyd etdi. Novruz bayramı çox əziz bayramımızdır, içimizdən gəlir, xalqımızın irsindən gələn bir bayramdır və son zamanda Novruz bayramı ilə bağlı heç bir film yox idi. Bizim də ən sevdiyimiz bayramlar birliyi olduğu üçün elə fikirləşdim ki, Novruz bayramı ilə bağlı olsa lap əla olar, yerinə düşər. Bahar təravətdir bu bayram, doğmaların əhatəsində mihribanlıq təntənəsidir. Tüpürüm belə bayrama. Vay. Bakıda ekranlaşdırılan film premyeradan sonra izləyicilər tərəfindən maraqla qarşılandığı üçün Murad Dadaşov hətta bayram axşamının ikinci hissəsini belə çəkmək fikrində olduğunu dilə gətirdi. Filmin mətbuat üçün nümayişi və o arada texniki xidmət, filmin yaradıcı qrupu və sponsorlar oradaydı. Onlar ilkin baxışı keçdilər və əlbəttə çox böyük bir, çox maraqlı bir reaksiya gördüm. Mən sizə bir faktı çatdırım. İnanmırdım özüm, açıq dediyim belə bir şeyə, amma filmin uğuru bugün o qədər yüksəkdir ki, film ilk həftənin satışlarının rekordunu vurdu Azərbaycanda. Nənə, ged orada işlərim. Nə gizlədir sən orada? Heç nə gizlətmə. İnstagramda tutmuşsan, direkt. Biz bayram axşamı 2-ni çəkmək niyyətindəyik, ikinci hissəsini. Və əminəm ki, bu arada mütləq şəkildə regionlarımıza üz tutacaq. Amma bu çəkilişlər əsasən Bakıda keçdi. Filmin çəkilişləri zamanı maraqlı hadisələrlə üzləşən yaradıcı heyət buna baxmayaraq yayın cırhacırında, qalın geyimlərdə baxımlı bir film ərsiyə gətirmək üçün dəridən qabıqdan çıxıblar. Bizim kostyum üzrə rejissorumuz, mütəxəssisimiz Aygün xanımın avtomobilindən kostyumlarını kimsə uğurladı. Biz elə bildik ki, bu bağlı geyimlərdir. Sən demə, aktorların öz geyimləridir. İndi bilmirəm, bəlkə bu kostyumları uğurayı biləyən insan çox pərt olub, məyus olub, amma yenə də bu bizim kostyumlar, imkan olsun qaytarın da bizə. Burada əksər iştirakçılar, hamısı aktyorlar, hamısı isti geyimdə idi. Ona görə ki, mart ayının təsadüf edir də hadisələr. Xüsusilə də bizim balacalarımız, filmin qəhrəmanları, körpə uşaqlar da vardı orada. Onlar da burada arada iştirak ediblər və onlar ən çətin üzləşdiyi bir məsələ məhz bax bu isti geyimlə bağlıdır. Mənimki bu gün gətirmir də. Bu bayram gündür, sənin günündür. İminli elə mənim günüm deyil, zəhləm gəyir bu bayramdan. Milli filmlərimizin gün keçdikcə daha çox rəqabətə girdiyini söyləyən Murad Dadaşov hazır ki nəticələrdən məmnundur. Üst tutanda kinoteatrlara, məsəl üçün, Hollywood filmlərinin, xarici filmlərə baxırlar, amma yerli filmlərə ehtiyac duyurlar. Və yerli filmlərin belə bir böyük bir maraqla qarşılanması mənim üçün həm bir prodüser, həm bir vətəndaş bir çox sevindici bir haldır. Mən hamı uğurlar arzulayıram, uşaqların hamısı ki məziyyət çəkilsə filmlər uğrunda, hamısı çox məsuliyyətlə yanaşırlar. Vurun özünüz önlüyə. Çao, cadı keşir. Rüyaların rüyası, dünyanın axırıdır ki. Gör kim kimə nə deyir. Sonda biz də filmin davamının gəlməsini və uğurlara imza atmasını arzu edirik.